Prezident İlham Əliyev tərəfindən 2016-cı ilin multikulturalizm ili elan edilməsi bütün dünyaya sülh mesajıdır. Bu fikir Bakı Slavyan Universitetində keçirilən Holokost və Xocalı müasirlərin gözü ilə adlı dəyirmi masada səslənib. 2005-ci ildən bəri hər il yanvarın 27-si BMT Baş Assambleyası tərəfindən beynəlxalq Holokost qurbanlarının anım günü kimi yad edilir. Holokost və Xocalı müasirlərin gözü ilə adlı dəyirmi masada Bakı Sulayman Universitetinin rektoru Asif Hacıyev dedi ki, ötən əsrin ən dəhşətli hadisələrindən olan Holokost və Xocalı soyqırımları əslində bəşəriyyətə qarşı törədilən qanlı cinayətdir. Amerika Birləşmiş Ştatlarının Simon Wiesenthal Center təşkilatının sədr müavini Ravin Abraham Cooper məlumat verdi ki, Holokost tamamı etnik mənsubiyyətinə görə milyonlarla Yahudi 6 milyon Yahudinin öldürüldüyünü deyən İsrailin Azərbaycandakı səfirinin mavini Amir Rom isə vuruladı ki, dünya ictimaiyyətinin diqqətinin bu faciəyə yönəldilməsi çox vacib amildir. Azərbaycan xalqı üçün Holokost və Xocalı faciəsi eyni ağır yükü daşıyır. Bu fikirləri isə millətlərarası multikulturalizm və dini məsələlər üzrə dövlət müşaviri Kamal Abdullayev səsləndirdi. Dövlət müşaviri qeyd etdi ki, Prezident İlham Əliyev tərəfindən 2016-cı ilin multikulturalizm ili elan edilməsi bütün dünyaya sülh mesajıdır. Digər çıxış edənlər bildirdilər ki, Holokost və Xocalı faciələrinin ən ibrətamiz dərslərindən biri müasir dünyada antisemitizm, irqçilik, sinofobiya, islamofobiyanın qarşısının alınmasında multikultural dəyərlərin dövlət və vətəndaş cəmiyyəti tərəfindən təşviq edilməsidir. Aygün Budağova, Fəzal Kamalov, Xəbərlər.